Avropa oyunlarının atletleri, hanımlar ve cənablar, əziz qonaqlar, sülhü, dostluğu və həmrəyliyi qeyd etmək üçün Bakıya, Azərbaycana hoş gəlmisiniz. Birinci Bakı Avropa oyunlarını açıq elan edirəm. Açılış mərasiminin daha bir maraqlı tamaşası başlanır. Qadın çat-çat olmuş torpaqda dolaşır. Bir qədər əvvəl onun əlində yazın gəlişini bildirən və Azərbaycanın ən böyük bayramlarından biri olan Novruz bayramının rəmzlərindən biri mis səməni qabı var idi və onun ayaqları altında ot, eləcə də bu yerlərdə bitən gül şeylər cücərirdi. Qadın səhnənin ortasına çatdırdı qabı, birinci məşəlin bastırıldığı yerə qoydu. Yerdən su çıxmağa başlayır və qadının qarşısında nəhəng su hövzəsi yaranır. Bu bizim mavi Xəzərimizdir. Xəzər dənizi qaynayır, çağlayır, daşır. Qadın isə ehmalca ahəstə suda gedişir. Və o arxaya boylanıb yaranan mənzərəni müşahidə edir. Əlbəttə, yaranan insanları rəmzi qəbul eləmək lazımdır. Azərbaycan xalqının adət-ənənələrində görkəmli yer tutansı bilən seçilən ot, yer, hava və su amilləri indi bu mərasimdə özünü büruzə verir. Bir qədər əvvəl Azərbaycanın məşhur muğam ustası Alim Qasımovun Uşan xalçada fəda edən oxuduğu şeiri müşahidəti ilə bu tamaşa indi çox gözəl bir mənzərəyə çevrilir. Və sanki bu rəqsin ən qızğın çağında zərzələ baş verir. Yer yarılır və qabarmağa başlayır. Yerdən iri qəyə parçaları qabararaq çıxır və birləşib nəhəng dağa çevrilir. Yəqin ki, bu dağı seyr edənlər dərhal deyəcəklər. Bəli, bu bizim Qobustan qayalarımızdır. Aha!
Azərbaycan tarixinin demək olar ki, bütün səhifələrini biz bu qısa müddət ərzində izləyirik. Bütün bunlardan əlavə, yəni hal-hazırda səhnədə əvvəlcə biz 4 ünsürdən yel və suyu gördük. Hal-hazırda isə torpaq səhnəsidir və bundan sonra od səhnəsi olacaq ki, onu da bir dəqiqə sonra müşahidə edəcəyik. Və bir qədər əvvəl torpağın yarıqlarından çıxan we hear the sound now of the traditional Azerbaijani song Sari Gelin played on a balaban Azerbaijani wind instrument Reminded of Leyli and Majnun, the unrequited couple we met earlier in the poetry of Nizami.
illustrate humankind's burning need to connect, expressed through scientific endeavors, art, and our love for each other. Ignite the dish to create a ring of fire, reminded of a total solar eclipse, a cosmic coming together of the Earth, the Sun, and the Moon.